Vətən müharibəsində əldə olunan qələbə münasibətilə Bakıda keçiriləcək Zəfər Paradı ilə bağlı bəzi küçələrdə hərəkət məhdudlaşdırılıb. Azadlıq meydanında keçiriləcək parad ilə əlaqəli texnikaların hərəkətinə təhlükəsizliyin təmin edilməsi məqsədi ilə paytaxtın bəzi küçə və prospektlərində hərəkətə məhdudiyyət qoyulub. Hal-hazırda Rəşid Behbudov Neftçilər prospektinin kəsişməsində hərəkət Rəşid Behbudovdan keçməklə Zərifə Əliyeva, Üzeyir Hacıbəyov, Cavanşir körpüsü və Afiyyətdin Cəllov küçəsi ilə iki istiqamətli müəyyənləşdirilib. Həmin ərazilərdə süni sıxlığın və tıxacın yaranmaması üçün sürücülərdən xahiş edirik ki, Azadlıq meydanı, Azneft dairəsi Neftçilər prospekti istiqamətindəki küçə və prospektlərdən mümkün qədər istifadə etməsinlər. Bununla yanaşı Azadlıq meydanı və dənizkənarı bulvar istiqamətindəki bütün küçə və prospektlərdə hərəkət tam məhdudlaşdırılır. Mərkəzdən Nabil prospekti istiqamətində hərəkət etmək istəyənlər yalnız 10-cu zavod dairəsi və Babək prospektindən keçməklə hərəkət etməlidirlər. Həmçinin 20-ci sahə dairəsindən Bakı-Salyan yolunun 14-cü kilometrliyindən Bayıl qəsəbəsi üzgüçülük hovuzu və Səbail yanğına mühafizə idarəsi yanından istiqamətlərdə dəyişiklik nəzərdə tutulub. Afiyyətdin Cəllov və Yusuf Səfərov küçələrində hərəkət yalnız sağa müəyyənləşdirilib. Yeni bulvar ərazisində də şəxsi avtomobillərin hərəkəti mümkünsüz olacaq, çünki həmin istiqamətdəki yollarda hazırda hərbi texnikalar yerləşdirilib. Bu baxımdan da sürücülərdən bir daha xahiş edirik ki, ölkə əhəmiyyətli tədbirin yüksək səviyyədə keçirilməsi üçün bütün qaydalara riayət etsinlər.